Salamlar dostlar, necəsiniz? Mən Şax Davud. Dostlar, Qurban Bayramı münasibəti ilə hamınızı təbrik edirəm. Qurban Bayramı tətilinə baxmayaraq Atamgir, yəni Liqa Mebel komandası hələ də işləyir, dayanmır da. Yəni sifarişlər götürürlər, sifarişləri yerinə yetirirlər. Yəni gedəcək, görəcək, onların bir günləri necə keçir və mən də özüm kömək eləyəcəm. İndi isə gedək görək Liqa Mebel komandası nə qarır və nə işlərlə məşğuldur. Gördüyünüz kimi bunlar CNC-dən çıxmış qapılar. Yəni istənilən modelə görə CNC-dən qapılar, CNC naxışları işləyir. Ondan sonra da detallar şükürkalanır, belə kleylənir, qoyulur polkaya. Ondan sonra da artıq şükürkalanır, təmizlənir, havalanır. Ondan sonra da isə vannaya düzülür və loru dilindən peçə girir. Peç də burada gördüyünüz kimidir. Ən çox 140 dərəcəyə çata bilir. Gördüyünüz kimi artıq qısa, yəni az vakuum verilir. Ondan sonra da tamam vakuum verilir və qapıların naxışları üzə çıxır gördüyünüz kimi. Burada da isə mən qapıları təmizləyirəm yavaş-yavaş. Gözləyirəm ki, vannanın havası boşalsın. Ondan sonra da qapıları təmizləyəcəm. Bu iş həm səliqə tələb edir, həm də ki, tələsməməyi. Bu videodakı bütün kadrları sürətləndirmişəm ki, sıxıcı olmasın. Burada da vakuum pres membrandan, yəni peçdən çıxan qapıları vannadan götürürük, ondan sonra gətiririk, qoyuruq bura. Qıraqların qəşəngcə təmizləyirik, səliqə ilə, tələsmədən təmizləyirik, ondan sonra da qoyuruq kənara. Bu işdə dostlar tələsmək vacib deyil. Bu işdə biraz cəld olmaq lazımdır. Həm də ki, bu iş birliyi sevən işdir də. Məsələn üçün, hansısa bir usta gəlir, təkdir də, onun yanına gedib kömək etmək lazımdır ki, həmin usta da həm gördüyü işdən razı qalsın, yəni bizim xidmətimizdən razı qalsın, həm də ki, daim gəlsin də. Burada da digər qapıları da peçdən çıxardırıq, loru dildə peç deyirik ona. Peçdən çıxardırıq, gördüyünüz kimi təzə rüsumkalardır, çox gözəldir rüsumkalar. Kim istəsə bizimlə əlaqə saxlaya bilər. İndi isə biz çay fasiləsində keçirik. Gördüyünüz kimi hamı içib, tək mən qalmışam. Karamel konfetini götürürəm, çay da götürürəm. Burada isə Nihat usta ilə mən qapıları təmizləyirik. Qapıların birinci qıraqların, yəni bir amcı qabıq qapıda qalır. Ondan sonra da kəsirik, onları götürürük. Ondan sonra gedirik masanın üstündə qabıqları da qapıdan azad edirik. Ondan sonra da qapı çox gözəl bir şəkildə rüsumkalı, rəngli görünür. Mən burada Nihat haqqında bir söz demək istəyirəm. Çox yaxşı oğlandır. Çox yaxşı uşaqdır, yəni zəhmətkeşdir, sadədir. Burada isə qapıların kənarlarını təmizləyirik, gördüyünüz kimi. Dostlar, gördüyünüz kimi bir xeylam qapı təmizləmişəm və sonda da gətirdiyim, qoyduğum vannanın son qapısıdır. Yəni qapısı deyəndə ki, tacdır, yəni son detaldır. Biz bu tacı loru dildə belə adlandırırıq. Mebelin tacı da, məsələn üçün xaricilərdə krallar falan tac qoymur. Biz də onu adlandırırıq. Burada da əbiləmi ölçü çıxardır, kəsim etmək üçün. Burada da gördüyünüz kimi fərqli rüsumkada qapılar var. Həmin o fərqli rüsumkada olan qapılar şüşə üçündür. Əsasən onlar kuxna mebelində istifadə olunur. Burada da həmin o şüşə qapısının təmizlənməsi çox gözəl bir görünüşdür də. Burada da digər vannadan, digər rənglərdəki olan qapıları göstərirəm sizə. Bu da gözəl bir sadə rüsumkadır. Rəngi də xoşdur. Burada gördüyünüz kimi mənfi 760 atmosfer buradakı vannanın vakuumudur. Sonra isə təmizlədiyimiz qapıları mən gətirirəm, qoyuram bura. Sonda da isə burada da isə üzərinə kubik qoyacam ki, qapılar əyilməsin, öz formasını alsın, yəni düz formasını alsın. Burada da Əbil usta ilə Nihat usta kəsim edir. Gördüyünüz kimi biyaqları çıxardığı ölçülərlə kəsim edir, səliqəli formada, tələsmədən, ehmalca.
Dostlar, gördüyünüz kimi biz arabanın üzərinə mal yükləyirik. İstədim ki, mən də yükləyim Əbil əmi ilə birlikdə. Biz başqa sexlərə də mal da göndəririk, mal da satırıq, mebel aksesuarları, beləncə laminat MDF-lər də. Burada da mən qapıların altına şablon qoyacağam. Bu işi atamdan mən devrəyə aldım. Atama dedim ki, mənə də icazə ver, mən də qoyum, görək mən necə qoyacağam. Dedi ki, yaxşı, sən qoy, görəm necə qoyacaqsan. Mən də gördüyünüz kimi burada şablonları düzürəm. Burada isə atamla mən gördüyünüz kimi qabığın arxa hissəsini təmizləyirik ki, qabıqda nöqtə də boyda toz olmasın. Nöqtə də boyda qabığın içərisində toz olsa, qapının üzərində çopur-çopur iz buraxacaq və o da çox pis görüntü çıxacaq da ortaya. Onun üçün biz həmişə qabığın içini təmizləyirik ki, gözəl bir görüntü əldə edək. Buradakı krantların çox böyük əhəmiyyəti var. Həmin o krantlar olmasa və yaxud da ki, həmin o krantları səhv bağlasaq, səhv açsaq, atmosferlər qarışacaq, aləm dəyəcək bir-birinə. İndi isə vannadakı həmin o şablonları götürürəm, səliqə ilə yığıram, ondan sonra da onları götürüb gətirəm polkaya qoyuram. Bəli dostlar, çox adam burada bizdən soruşacaq ki, qabığı niyə Davud bir belə yarımçıq kəsdilər? Dostlar, qabığı ona görə biz yarımçıq kəsirik ki, bu rəng üçün vurulacaq detal az qalmış, 3-4 dənə detal qalmışdı. Onun üçün biz bütöv vannanı yəni bütöv vannanın qabığını zay etmək istəmədik, israfçılıq olmasın deyə. Buradakı vannada belə bir funksiya var ki, belə yarısına dəmir qoyursan və onu da şuruplarla sıxırsan. Ondan sonra da sağ tərəfinə başqa rəng vura bilərsən, sol tərəfində də başqa rəng vura bilərsən. Yəni bunun belə bir gözəl funksiyası var. Yəni bu da israfçılığın qarşısını alır. Və dostlar, burada da atamla mən birlikdə qapıların altını şablonla doldururuq. Qoşdum təzədən bir dənə də vakuuma. Kollektivimiz üçün çay süzməyə gəldim. Mətbəx biraz qarışıq ola bilər, onun üçün üzrlü sayın. Süzdüm, indi isə gedək bugün siyah aparaq. Dostlar, bizim kollektiv 6 nəfərdir məndən bir yerdə. İndi isə gördüyünüz kimi çay aparıram kollektivə. Hər saat yarımdan bir çay fasiləsinə çıxırıq. Biz yəni güclü rejimlə iş gedir də. Burada da artıq yığılan mebellər, stanok gedəcəklər, yəni quraşdırılmağa gedəcəklər. Bayaqları kəsilən malların da sahibi gəlir. İndi isə Əbil əmi, mən və Eldəniz əmi arabadakı malı qazelə yükləyirik.
CNC-yə list atacağımız üçün onun üzərini təmizləyirəm. Ondan sonra da onun üzərinə list atacağıq. CNC-nin pultunda bəzi düymələri basdıqdan sonra CNC bu tərəfə gəlir və CNC-nin üzərindəki bıçağı dəyişdirəcəyik. Baxın, buradakı bıçağı CNC-nin üzərinə taxacağıq. Burada da artıq detallı klələməmişdən qabaq hava ilə təmizləyirik ki, üstündəki toz zərrəcikləri uçsun. Babamın nəzarəti ilə buradakı detalı kləyirəm. Əbil əmi əyri detalların PVC ilə məşğul, Eldəniz əmi şkafların arxalığını vurur və burada da atam ölçü çıxardır. Kleylənmiş detalları biz bu polkaya beləcə düzürük, ondan sonra da qurumağını gözləyirik. Dostlar, əməkli pul qazandıran və maraqlı bir videonun sonuna gəldik. Bayramın ilk günü olmağına baxmayaraq 8 manat pul qazandım. Allah bərəkət versin, min bərəkət. Dostlar, daha maraqlı, gözəl, pul qazandıran videolarla